Hər birinizə salam, əziz şagirdlər. Sizinlə birlikdə bu videoda deməli 110 sınaq kitabının mövzu sınaq 2-nin C variantına baxacaq. Bundan əvvəlki videomuzda A variantını izah etmişəm. B variantı A ilə eynidir deyə siz B variantını özünüz işləyə bilərsiniz. C variantı ilə də D variantı demək olar ki, eynidir, sadəcə ədədlər fərqlidir. Yəni onu işləmək sizə daha da öyrəndiklərinizi möhkəmləndirəcək. Mövzu sınaq 2-ni izah etmək istəyirəm. İzaha keçmədən öncə sizinlə sınaq qrupumuz haqqında danışmaq istəyirəm. Sadəcə bir neçə saniyənizi alacağım. Gördüyünüz kimi sınaq qrupumuz aylıq sadəcə 5 manata, həftədə 1 sınaq və video izahı. Təbii ki, bunlar hər hansısa bir müəllimin sınaq kitabından olmayacaq. Tamamilə fərqli sınaqlardır. Tam buraxılış tipində. Yəni, hələ ki, buraxılış sınaq qrupumuz açılıb. Bura sadəcə 5 manat, aylıq 5 manat ödəməklə siz sınaqları və izahlarını əldə edə bilərsiniz. Link vasitəsilə göndərəcəm sınaqları və qrupumuz aktiv açıq olacaq. Yəni, istənilən sualı müzakirə edə biləcəksiniz. Tək sınağa aid yox, başqa sınaqlarda. Yəni, mümkün olduqca öz aranızda müzakirə edəcəksiniz. Mümkün olmayan, yəni, tapılmayan suallarda, müzakirə suallarda isə yəni, müəllim müdaxiləsi də olacaq. Və 8-ci, 9-cu siniflər üçün, 10-11-ci siniflərin buraxılış imtihanı üçün qruplarımız mövcuddur. Bundan əlavə həm riyaziyyat, həm Azərbaycan dili sınaq qrupuna da qoşulmaq istəyirik ki, əlavə, yəni hər ikisi ayrı-ayrıq da 5 manatdır. Əlavə olaraq Azərbaycan dili sınaq qrupumuz da mövcuddur. Baxaq birinci sualımızdan. Əlavə səhifə açmıram, lazım olsa açarıq. Deməli, bizə deyir ki, A və B ədədləri verilib. Natural ədədləri üçün, bunlar sadə vuruqlarına ayrılmış şəkildə verilib. ABOB, AB 1800-dür. Deməli, ABOB nə idi əslində? Biz bilirik ki, ABOB-u tapdıqda hər ikisinə ortaq olan vuruq. Məsələn, burada M-in yerində deyək ki, 3-dürsə və yaxud da biraz kiçik ədəd yazar, 2-dirsə M-in yerində. Biz ABOB olduqda 4-ü yox, 2-ni götürəcək, kiçik olanı. Ona görə biz tapmalıyıq, görək buradan nə, M nədir? Bunu necə tapırıq? 1800-ü biz vuruqlarına ayırsaq, məsələn, 1800-ü necə yazarıq? Bu şəkildə ayırə bilərik. 1800-ü gəlin sütun şəklində vuruqlarına ayıraq. Sadə vuruqlarına 2, 900, 2, deməli 452 olacaq. 225, sonra 3-ə böləcəyik. Buradan 75 olacaq. Bir daha 3, 25. 5, 5, 5, 1. Deməli, biz 1800-ü yazarıq ki, 2 üzəri 3, çünki 2-dən 3 dənədir. 3 üzəri 2 və 5 üzəri 2. Deməli, burada nə gördük? Baxın, 2-dən neçə dənə götürülüb? 3 dənəsi. Hə, burada 4 dənə olduğuna görə, deməli, bizim M-imiz 3-dür. Burada 3 imiş ki, 3 dənəsi götürülüb. M 3-ə bərabərdir. Sonra K-mız 3-dən neçə dənə götürülüb? 2 dənə. Burada 4 dənə var. Deməli, burada 2 dənədir ki, az götürülüb. K-mız 2-dir. Və 5-in üzərində 2. Burada 6 dənədir, bu yox. Burada da 2 dənə. Deməli, N-imiz də 2-dir. Bunların cəmini soruşur bizdən. Cavab olacaq 7. Baxaq ikinci sualımıza. Bizdən A, B ədədlər, iki rəqəmli ədədlər verilib. Gəlin, ilk öncə bu hissəni sadələşdirək. A, B-ni, bir dəqiq, elə hissədən yazmaq istəyirəm. Yeni səhifə açım, oradan yazaq. A, B-ni, deməli, ikinci sualı yazırıq. 10. Bilirəm ki, A, B üzərində xətt bu iki rəqəmli ədəd deməkdir. Bunu yazaram ki, 10A üstə gəl B. B, A-nı isə 10B üstə gəl A şəklində yaza bilərik. İndi gəlin, dediyimizi yazıq. 10A üstə gəl B üstə gəl 10B üstə gəl A bərabərdir. 55A çıx B şəklində yazdıq. Sadələşdirək. 11A üstə gəl 11B bərabərdir. 55A çıx B yazdıq. 11-i mötərizə xaricinə çıxarsam A üstə gəl B bərabərdir. 55A çıx B. Hər tərəfi 11-ə ixtisar aparsam A üstə gəl B bərabərdir 5A çıx B.
Burada artıq bəzən uşaqlar bu hissədə qalır. Buradan sonra nə etmək istədiyimizi bilmirik. Nə etməli olduğumuzu. Nə edirik? Sadələşdiririk. A üstəgəl B. 5A çıx 5B. Və A'ları və B'ləri hər birini bir tərəfə keçiririk. Məsələn, burada A'nı keçirsəm sağ tərəfə, 5B'ni keçirsəm sol tərəfə, B üstəgəl 5B bərabərdir 5A çıx A. Yəni 6B bərabərdir 4A. Sonra hər tərəfi 2-yə xısar aparsam, 3B bərabərdir 2A. İndi bizə deyir ki, A vur B hasilinin böyük qiymətini. Böyük qiymət istəyirəmsə, burada deməli A'nın da B'ni də böyük ədəd götürməliyəm. Məsələn, A'nın yerinə 1 yazsam olmayacaq. Çünki 1 yazsam bunlar rəqəmdir. Mən məcburam 3-ü 3-ü də 2-yə vuram ki, 2 alınsın, 2-yə bərabərləsin. Deməli, A'nın yerinə nə yaza bilərik? Məsələn, B-yə 2 desək, 3 vur 2, 6, 2 vur 3 olacaq. Başqa yaza bilərikmi? Bəli. Cüt rəqəmləri yazmalıyam B-nin. B-yə 4 desəm, 2 vur 3 vur 4, 12, 2 vur 6 olacaq. Başqa nə deyə bilərik? Cüt rəqəmlər. Həm 2, həm 3-ə bölünən ədədlər düşünək də. Bura, baxın, məsələn, 6 ola bilər. Sonra 12 ola bilər. Həm 3-ə, həm də 2-yə bölünsün. 12. Bir də 18 ola bilər. 18 olsa, yuxarı artıq bundan böyüyü də, məsələn, 24-dür. Həm 3-ə bölünsün, həm 2-yə. Amma 24 olması üçün mən 2-ni məcburam 12-yə vuram. 12 isə rəqəm deyil, ədəddir. Ona görə biz 12 götürə, 24 götürə bilmərik. Deməli, 18 olmalıdır. 3B-nin 18 olması üçün B bərabərdir 6. 2A-nın 18 olması üçün A bərabərdir 9 olmalıdır. Bizdən deyir ki, A vur B-nin ən böyük qiymətini 6 vur 9 cavab 54 edəcək A bəndi. Keçirik 3-cü sualımıza. Sadə hesablamadır. 12 tam 1000-də 12-ni 1,10-da 2-yə böldükdə, baxın, 12 tam 1000-də 12-ni bunu belə yaza bilərsiniz. Məsələn, 1000-də 12-ni bölürük 10-da 12-yə və yaxud da vururam 12-də 10-a. Bu şəkildə yaza bilərik. Buradan cavabımızı 10 tam 100-də 1 alacağıq. Və ikinci halda 1 tam 10-da 1-i 0 tam 10-da 9-a vurduqda cavabımız olacaq 0 tam 100-də 99. Bu iki ifadə cavabı qiymət ədədi topladıqda, yəni 10 tam 100-də 1-in üzərinə 0 tam %99 əlavə etsək, cavabımız 11 alınacaq. 11-i bölürəm 1 tam 10-da 1-ə. 11-i bölürəm 1 tam 10-da 1-imiz 10-da 11 deməkdir. Ona görə 11-i vururam, 11-də ona tərsinə çevirir. İxtisar gedir, cavabımız olacaq 10 A bəndi. Sonra 4-cü sualımıza baxaq. Məsələn, üzərində işləmək istəyirəm. 1 çıx 2-də 1. 1-dən 2-də 1 çıxdıqda 2-də 1. Yazaq buradan, eybi yox. 2-də 1. İkincinin cavabı 1 üstəgəl 2-də 1, 2-də 3. Elə bu şəkildə yaza bilərik. Sonra 3-də 2, vurulsun 3-də 4. Vurulsun 4-də 3, vurulsun 4-də 5 şəklində yazdıq. Baxaq. Bu 2-də 3 ilə 3-də 2 bir-birinin tərsidir. Ona görə bunlar ixtisar gedir, burada cavab 1. Bunlar da bir-birlərinin tərsidir, burada da cavab 1. Yəni cavabımız 2-də 1 vurulsun 4-də 5. Yəni 8-də 5 olacaq C bəndi. Verilmiş şəkildə AB paraleldir DY-yə, BC paraleldir YF-ə. Yəni uyğun tərəfləri paralel olan bucaqlardan söhbət gedir. Bu zaman bucaqlar görürük ki, baxın, biri kor bucaqdır, biri iti bucaqdır. Deməli, bunlar müxtəlif adlı bucaqlardır. Uyğun tərəfləri paralel olan müxtəlif adlı bucaqlar verilibsə, onların cəmi 180 dərəcədir. Yəni 2x çıx 15 üstəgəl 3x üstəgəl 50 bərabərdir 180 dərəcə olacaq. 5x üstəgəl 35 bərabərdir 180 dərəcə. 5x bərabərdir 145-ə, x-imiz bərabərdir 29 olacaq. Bizdən ABC bucağını soruşur. Görək ABC bucağı nə ilə işarə olunub? 2 vur x, yəni 29, çıxılsın 15-lə. Buradan cavabımız olacaq 43 dərəcə Y bəndi. Keçək 6-cı sualımıza. Alfa və beta qonşu bucaqlardır.
Qonşu bucaqlardırsa, alfa üstəgəl beta bərabərdir 180 dərəcəyə. Beta və qamma isə qarşılıqlı bucaqlar. Deməli, beta həm də qammaya bərabərdir. Qarşılıqlı bucaqlar bir-birlərinə bərabər olur. Beta ilə qammanın cəmi 170 dərəcədir. Baxaq, beta üstəgəl qamma bərabərdir 170 dərəcəyə. Bunlar osta bir-birlərinə bərabər deyil. Bəli, biz elə qammanın yerinə də beta yaza bilərikmi? Yaza bilərik. 2 beta bərabərdir 170-ə. Betamız bərabərdir 170 bölsək 2-yə 85 dərəcə. Deməli, bizim beta bucağımız 85-dir. Baxın, yuxarıdakı bərabərlikdən alfa üstə gəl 85 bərabərdir 180 yazaram. Buradan alfanı 95 taparıq. Belə. Elə bizdən də alfa bucağını soruşur, olacaq 95 dərəcə. 7-ci suala baxaq. Satıcı 75 manata aldığı malı 105 manata satdı. Satıcı malda neçə faiz gəlir əldə etdi? Ümumiyyətcə, ilkin qiyməti həmişə 100% götürə bilərik. Yəni, 75 manata alıb bu 100% qəbul etsək, artımı istəsək bunu 105-dən 75-ə çıxıb 30 manata da 2% götürüb birbaşa faizi tapa bilərik. Ya da elə 105 manatı da 2% götürüb, çıxmanı sonra edə bilər. Ya əvvəl edərik, ya sonra edərik. Yəni, hər iki halda cavabımızı düzgün alacaq. Buradan x-imiz bərabərdir. 105 vur 100 bölünsün 75. Deməli, buradan ixtisarlarımızı aparsaq, məsələn, bunları 25-ə ixtisar aparsaq, burada 3, burada 4 olacaq. 105-i 3-ə böldükdə isə 35, 35-i 4-ə vurduqda cavabımız olacaq 140. Deməli, 100% idi, oldu 140%. Nə qədər artım olub? 40% artım olub və yaxud da 40% gəlir. Ədədin 2-də 1 hissəsi həmin ədədin 20%-dən neçə dəfə çoxdur? Bunu nümunə olaraq həmişə bu tiplərdə, yəni bizə hər hansısa bir ədədin 2-də 1 hissəsindən danışır, neçə dəfə çoxdur, bu şəkildə ədədi 100 qəbul edə bilərik. Edək. Məsələn, 100-dür. 100-ün 2-də 1 hissəsi nə olacaq? 50. Həmin ədədin 20%-i, 100-ün 20%-i nə olacaq? 100-də 20 olacaq 20. 50 20-dən neçə dəfə çoxdur? Bunu tapmaq üçün 50-ni bölürük 20-yə. Cavab olacaq 2,5 dəfə çoxdur və yaxud da böyükdür C bəndi. Baxaq 9-cu sualımıza. A və B çoxluqları üçün NA 6-dır. N, B çox A 4-dür. A çoxluğu, B çoxluğun A çoxluğudur. Bu deyək ki, bizim A çoxluğumuz, bu B çoxluğumuz. Baxaq, deyək ki, A çoxluğu B-nin A çoxluğudur. Sonra, A çoxluğun elementləri sayı 6-dır. B-dən A-nı çıxdıq deysə, yəni baxın, sadəcə bu hissəni nəzərdə tutur. B-dən A-nı, yəni A-ya aid olmayan, sadəcə B-yə aid olan 4-dür. Bu şəkildə. A-nın elementləri neçə oldu? 6. Bəs B-nin elementi neçə oldu? Ümumiyyətdə hamısıdır. B-nin elementi sadəcə B-yə aid olan, yəni B çıxardan yox. B-nin elementləri 4-ü sadəcə özündə 6 dənəsi də 6-dakı buna ortaqdır. Deməli, N-A olacaq 6, N-B olacaq, yəni B-nin elementləri də 10. Cavabımız olacaq 60 B bəndi. Baxaq 10-cu suala. A çoxluğu, B çoxluğu və C çoxluğu verib. İlk öncə bizə B çoxluğu ilə C çoxluğun birləşməsinin elementlərini yazaq. Burada olacaq 2, 3, 4, 5, 6, 7, 9, 10, 12, 15 və 18. Sonra bizə deyir ki, buradan C ilə ortaq olanlar çıx. Yəni, C çoxluğun çıx. Nə deməkdir? C ilə ortaq olanları çıxaq. Yəni, C ilə ortaq olanların üzərindən xətt çəkək. Aha. Bir dəqiqə. İndi, baxın, C ilə 2 var, C-də var, 4 var, sonra 6, 9, 12, 15, 18. Yerdə nə qaldı? 3, 5, 7 və 10. Bizə bu elementlərin sayını tapın, gördüyümüz kimi 4 dənədir. Yəni ki, yekunda olaraq yazaram, N, B birləşməsi, çıx A-nın elementlərini sayılacaq 4. Bu qədər. Davam edək 11-ci sualımızla.
Düzbucaqlı üçbucağın iti bucaqları 3 böl 7 nisbətindədir. Düzbucaqlı üçbucağın ümumiyyətcə iti bucaqlarının cəmi neçə dərəcədir? 90 dərəcə bilirik. Baxaq, bura deyir 3x-dir, bura 7x-dir. Bunların cəmi dedik 90 dərəcədir. 10x bərabərdir 90-a, x-in bərabərdir 9-a. Kiçik bucağı tapın, 3 vur 9, 27 olacaq. Belə, sadə sualdir. 3 bucağın iki tərəfinin uzunluğu 5 və 8-dir. Bu tərəflər arasındakı bucaq 60 olarsa, 3 bucağın üçüncü tərəfini tapın. Kosinuslar teoremindən istifadə edirik. İki tərəf və bu tərəflər arasındakı bucaq verilibsə, kosinuslar teoremi ilə bu bucağın qarşısındakı tərəfi və yaxud da məçul olan üçüncü tərəfi tapa bilərik. Yazırıq ki, x-in kvadratı bərabərdir 5-in kvadratı, üstəgəl 8-in kvadratı, çıxılsın 2 vur 5 vur 8 vur kosinus 60 dərəcə. Yazaq, x kvadratı bərabərdir 25 üstəgəl 64. Çıxılsın 2 vur 5 vur 8 vur kosinus 60 dərəcədə isə bilirik ki, 2 də 1-dir. 2-lər ixtisar gedəcək. 25 üstəgəl 64 edəcək 89 çıxılsın 5 vur 8 40. Cavabımız 49. X kvadrat bərabərdir 49-a. X-imiz bərabərdir kökdə 49 və burdan müsbət 7 olaraq çıxacaq. Cavabımız olar Y bəndi. 13-cü suala baxırıq. A cüt ədəd olarsa aşağıdakilərdən hansı tək ədəddir? Bunun ən yaxşı yolu A-ya hər hansısa bir cüt ədəd deməkdir. Ən kiçik cüt ədəd desəz daha yaxşı olar. Aşağıdakilərdən hansı tək ədəddir? Birinciyi yazaq. 3 vur 2 çıx 2. 3 vur 2, 6 çıx 2, cavab 4. Deməli, bu deyil. Bizə tək ədəd lazımdır. B variantına baxaq. A-nın yerinə 2 yazacağım. 2 üstə gəl 4, 6. Bu da olmadı. C variantında 5 vur 2, üstə gəl 2, cavab 12. Bu da olmadı. D-yə baxaq. 2 vur 2, üstə gəl 3, cavabımız edəcək 7. Deməli, D variantıdır. 3 vur 2, Y bəndində isə 3 vur 2, 10 üstə 6 edir. Bu da cüt ədəd olacaq. Bizə lazımdır. Tək ədəd bu da D variantına uyğundur. 14-cü sualımıza baxaq. A və B rəqəmləri üçün. Baxaq, bunu necə yazarıq? Əslində, 0,1 A, 0,1 B üstə gəl, 0,1 A. Belə yazmaq da olar. Məncə, biraz uzun alınacaq o. Elə ən yaxşısı belədir. Alt alta yazaq. B, A. Topluyuruq. Bu olur 1,25. İndi burası 0 yazıram. Düzdür, çünki boşluqdur. Boşdur orada, doldurmasını 0 yazdım. 0 ilə A-nı toplayanda 5 edir. Burada nə olar? A deməli 5-dir. A-ları silib yerinə 5 yazıram. 5 ilə neçəni toplamalıyam, sonu 2 etsin. Belə başa düşürəm ki, B-miz 7-dir. Çünki 5 ilə 7-dən topladıqda 12, 2 yazıram. 1 yadda 0 üstə gəl 0, 0, 1 də yadda 1. Cavabımız deməli, A-mız olacaq 5, B-miz olacaq 7. Bunların cəmi olur 12. D variantı. Qonşu bucaqlardan biri digərinin 25%-dir. Deyək ki, qonşu bucaqlar verilib, biri deməli, x-dirsə, digəri də x vur 25%-dir və yaxud da x vur 4/4-də deyə bilərik ixtisar aparaq. Bunların cəmi isə 180 dərəcə olduğunu bilirəm. 4/4 x üstə gəl x bərabərdir 180 dərəcəyə, 4/5 x bərabərdir 180-ə, 5x bərabərdir 4 vur 180, x bərabərdir 4 vur 36, sonra x-imiz bərabərdir 144. Deməli, bir bucağımız oldu, bu tərəf oldu 144. Digər isə olacaq 144-ün 4-də biri 36. Bizə deyir ki, kiçik bucağımız olacaq 36 dərəcə. A bənd. 16-cı suala baxırıq. X və Y düz mütənasib kəmiyyətlərdir. Cədvəldə verilənlərə görə A-nı tapın. Düz mütənasib asılılığın düstur Y bərabərdir KX-dir. Biz K burada sabitdir. K-nı yazarıq. Y böl X-ə. Deməli, Y-in yerinə yazaram.
Baxaq, nə deməkdir əslində? Yəni, birinci ifadə üçün də, ikinci ifadə üçün də K sabitdir. Belə başa düşürük ki, 3-ün A çıx 2-yə nisbəti mütləq bərabər olmalıdır, ya da yerində dəyişik yaza bilərsiniz, fərqi yoxdur. Biz axı Y bölük istəyirik. A bölü 2-nin 3-ə nisbəti bərabərdir A üstə gəl 4-ün 5-ə nisbətinə. Çarpaz vursaq, 5A çıx 10 bərabərdir 3A üstə gəl 12. Sol tərəfə keçirsəm, 2A bərabərdir 22-yə, A bərabərdir 11-ə. A-nı tapın deyir, A-mızın cavabı da olacaq 11. 17-ci suala keçid edək. Gəlin, biraz sadələşmə aparaq. 10-da A çıxılsın, 10-da B yazıram. Və aşağıda 9-da A, çünki dövrü kəsirdi, sonsuz dövrü onluğu kəsirdi. 9-da B. Məncə bu hissə aydın oldu. Sadə bir yoldur deyə çox açmadım. Yuxarıda məxrəclər eynidir, yazaram 10-da A çıx B. Aşağıda məxrəclər eynidir, yazaram 9-da A üstə gəl B. Bərabərdir 5-də 3. Biraz uzun gedəcək həlləmiz. Deməli, biz bu ifadəni bu ifadəyə bölürüksə, bu şəkildə yazırıq. A çıx B böl 10 vurulsun, A üstə gəl B-də 9. Bərabərdir 3 böl 5. İxtisarımızı da apara bilərik, çarpazda vura bilərik. Gəlin, belə yazaq. 9, A çıx B, vuracam, belə düşünün, bunları bir sürətdə, məxricdə yazsam, yaza bilirəm də belə. Çarpaz vururam. Deməli, əslində, ixtisar apara bilərdik burada. Sadəcə çox çaşdırmaq üçün yazmadım. 9, bir də bunu vuracam 5-ə. Bərabərdir. 10 vur, 3 vur, A üstə gəl, B. Baxaq, indi məsələn, ixtisarlarımızı apararaq burada 2, burada 3 qalacaq. 3, A çıx, B. Bərabərdir 2, A üstə gəl, B. Bir daha sadələşdirək. 3, A çıx, 3, B. Bərabərdir 2, A üstə gəl, 2, B. A-ları keçirək sol tərəfə. 3, A-dan 2, A. A bərabərdir 5, B-yə. Bizdən AB ədədinin natural bölənlərinin sayını tapın. Burada görürəm ki, A 5-dir, B 1-dir. Məsələn, B-yə 1 deyirəm, 2 deyə bilmərəm, çünki 2 olsa A 10 olacaq. 10 isə rəqəm deyil, ədəddir. Deməli, bizim ədədimiz A 51-dir. 51-i vuruqlarına ayırsam, 3 vur 17. 3 vur 17. 3 vur 17 üstləri 1-dir. Natural bölənlərin sayı 1 üstə gəl 1, 1 üstə gəl 1. Bərabərdir, olacaq 4. Cavabımız 4-dür. 18. Bir göstərim bir daha, yəqin ki, biraz uzun oldu deyə. Sadəcə həll yolu var. Yəni, hesabdır. Onu da birbaşa yazmaq istəmədim ki, ola bilər ki, hesabda qaranlıq qalmasın. 7,2 ədədinin 25%-ini tapın. 7,2-ni vururam 25%-ə. Yəni, 10-da 72-ni vururuq 4-də 1-ə. Belə də yaza bilərik. İxtisarlarımızı aparsaq, əslində, birbaşa da yaza bilərik. İxtisar gedəcək, onlar 18 böl 10, bu da bərabərdir 1,8. 19-a baxırıq A və B çoxluqlar üçün. N, A üstə gəl, N, B, 13. Gəlin, belə yazıq. 2, Venn diaqramımızı çəkək. 2 çoxluğu A və B olaraq qeyd edək. Bizə deyir ki, A-dan B-nin elementlərini çıxdıqda 3. Yəni, sadəcə A-ya aid olan elementlər, hansı ki, baxın, bu hissə 3 dənə elementi var. Sadəcə B-yə aid olan hissənin 2 dənə elementi var. B çıxa, çünki 2-dir, deyir. A ilə B-nin kəsişməsini tapın. Bura bir X deyirəm. Və bizə deyir ki, A-nın elementləri üstə gəl B-nin elementləri bərabərdir 13-ə. A-nın elementləri hansıdır? 3 və X. 3 üstə gəl 2, B-nin elementləri hansıdır? X üstə gəl 2. Ayrı-ayrıqda yazdım. Bunlar 13-dür. 5 üstə gəl 2X bərabərdir 13-ə. 2X bərabərdir 8-ə. X-imiz bərabərdir 4-ə. Bizdən kəsişməni soruşur, elə bu qədər. X-imiz 4-dür. Bizdən elə 4-ü soruşur.
Sonra verilən çoxluğun elementlərindən neçəsi 3-ə tam bölünür? 3-ə tam bölünmə əlaməti nə idi? Rəqəmlərinin cəmi 3-ə bölünməlidir. Deməli, burada 148 deyil. 207-dir. Məsələn, cəmi 9 edir. Sonra 4503-dür. Özünüzdə bunu cəmləyərək görə bilərsiniz. Bir də 57039-dur. Bunlar rəqəmləri cəmlədikdə 3-ə bölünən ədəd alınır. Buradan 3 dənəsi 3-ə tam bölünür. Bu qədər. Üçbucağın iki tərəfinin uzunluğu 5 və 9-dur. Üçüncü tərəfin ala biləcəyi tam qiymətlərin cəmini tapın. 5 və 9. Bilirəm ki, üçbucaq bərabərsindən üçbucağın üçüncü tərəfi onun iki tərəfinin fərqinin modulundan böyük, cəmindən isə kiçik olmalıdır. Ona görə hansı ədədlərə ala bilər? 4-dən böyük bərabər, böyük olmalıdır, bərabər yox. 1-də 14-dən kiçik olmalıdır. Burada ala biləcək ədədlər 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Bunları tək-tək də cəmləyə bilərsiniz, düsturla da cəmləyə bilərik. Necə yazarıq? 1-ci, üstəgəl sonuncu, həndəsi, daha düz ədədi silsilən cəm düsturudur. Ədədi silsilə keçdikdə daha dəqiqləşəcək bu bizim üçün. Bölünsün 2, vurulsun sayına, say görü 9-dur. Cavab edəcək 81. 22-yə baxaq. Düzbucaqlı üçbucağın iti bucaqlarından biri 22-dir. Bu düzbucaq, bu üçbucağın düzbucaq təpəsindən çəkilmiş median və tənbəlin arasındakı bucağın dərəcə ölçüsünü tapın. Bunun üçün bizim düsturumuz var. Bir dəqiqə. Düsturumuz var. Biri 22-dirsə bucağın, digəri deməli olacaq 68. Əgər burada tənbölən də deyirsə, tənbölən. Neyinirik? Böyük bucaqdan kiçik bucağı çıxırıq və bölürük 2-yə. Bu qədər. Cavabımız olacaq 33. Tənbölən deməsən, məsələn, deyər ki, məsələn, deyir bizə median və tənbölən arasında bölürük 2-yə. Hündürlük və tənbölən arasında bölürük 2-yə. Amma median və hündürlük arasında deyirsə, sadəcə 62-dən 22-ni çıxardıq, bölməzdik 2-yə. Tənbölən varsa elə bilin ki, orada tənbölən sözündə bölün mütləq 2-yə. 23-ə baxaq. M çoxluğu 24-ün natural bölənləri. N çoxluğu isə 36-ın natural. 24-ün natural bölənləri çoxluğudur. Natural bölənlər hansıdır? 24-ün. Bilirik ilk öncə 1, 2, 3, 4, sonra 6, 8, 12 və 24. 24. Sonra 36-ın natural bölənləri. 1, 2, 3, 4, 6, 12, yox, 9, 12, 18 və 36. Bizə deyir ki, bunların birləşməsini tapın. Hamısını, bu çoxluğun birləşməsini. Nə olar? 1, 2, 3, 4, 6, 8, 9, 12, 18, 24 və 36. Bunun elementlərinin sayı isə olacaq 11. Yəni, bu ifadə bərabərdir 11-ə. 24-ə baxırıq. ABC bərabər yalnız üçbucağında. Bir dəqiqə şəkil çəkim. ABC bərabər yalnız üçbucağıdır. AB, BC-yə bərabərdir. AD 9-dur. Aha, AD 9-dur. DC 5-dir. ADB 60 dərəcədir. ADB 60-dır. Sonra başqa görə bizdən nə deyir? DB-ni tapın. DB-ni tapın. İndi nə edərik? Bir dənə bizə əgər bərabər yanlı üçbucaq verilirsə, bizim hündürlük çəkmə haqqımız var təpədən. Baxın, biraz oxşamadır bu. Düzəldə bilərik şəkli, amma vaxt itirmək istəmirəm. Buradan bir hündürlük çəkdiksə, bu hündürlük həm mediandır, həm tənböləndir, bilirik. Həm də hündürlükdür. Yəni, burada, baxın, ümumiyyəcə aşağı nə qədər imiş? 14. 14 isə bu hissəni 7 və 7 olan 2 hissəyə ayırır. Axı, bərabər yanlı üçbucaqdır.
7, bura 7-dirsə, bura ümumilikdə 9 idi. Baxın, bu hissə adi. Bura bir K desəm, AK 7-dirsə, bu hissə olacaq 2. Burada da düzbucaqlı üçbucaq yarandı. Baxın, burada kiçik düzbucaqlı üçbucaq yarandı. 60 dərəcə, burada 30 dərəcə. 30 dərəcə bucaq arasındakı katet hipotenuzun yarısına bərabərdir. Yəni, BD-miz hipotenuzdur, burada olacaq 4, 2-nin 2 misli. Baxaq sonuncu sualımıza. M və N natural ədədləri üçün əkob. 2 üstü M çıx 2 və 3 üstü N vurulsun əbob. Bu ifadə verilib. M müstəqil N cəmini tapın. Gəlin bunu birinci hissəni sadələşdirək. Əkob. 2 üstü M çıx 2. 3 üstü N. Bunu yazaram. Əkob, 2 üstü M çıx 2, o deməkdir ki, bölünsün 2. Yəni, 2-nin üstü 2 daha düzdür, 2 üstü 2. Və yaxud da 4, burada 3 üstü N. Sonra, biz buradan 4-də 1-i çıxara bilərik. Mötərzə, əkobun xaricinə. Yəni, burada, ebin ki, 4-də vurub, 4-də bölürəm. 4-də 1-i çıxardıram. Əkob, 2 üstü M, burada isə 4-də vurdum. 2 üstü 2 vurulsun, 3 üstü N olacaq. Sonra 1 də var aşağıda. Əbob. Bu qalsın hələ ki belə. Bir də əbobu sadələşdirək. 2 üstü M, bir də 3 üstü 2 N. İndi 2-nin istənilən dərəcədən qüvvəti və 3-ün istənilən dərəcədən qüvvəti bunlar qarşılıqlı sadə ədədlərdir. Çünki bu 2-nin qüvvətləridir, bu 3-ün qüvvətləridir. Deməli, bunun əbobları 1-ə bərabərdir. Nə olur olsun? Məsələn, N-in yerinə, M-in yerinə istənilən qiyməti yaza bilərsiniz. Bunu görəcəksiniz ki, həmişə əbobları, yəni bunlar qarşılıqlı sadə ədədlər olacaq. Məsələn, 81 və 64. 81 və 64. Nə yazsaq da, buradan təbii ki, cüt dərəcədən qüvvətlidir. Məsələn, 81 deyərlər. 81 və 64 qarşılıqlı sadə ədədlərdir. Ona görə əbobları 1-dir. Yəni, mən bu ifadədə əbobun yerinə 1 yazacam. 1-dir. Belə başa düşürəm ki, onda. Elə bu gördüyümüz ifadə, bura 1-dirsə, bu gördüyümüz ifadənin özü 108-ə bərabərdir. Və hər tərəfi vuraram 4-də. Yəni, buradan sonra nə edərik? Belə yazaq. Əkob, 2 üstü M, 2 üstü 2 vurulsun, 3 üstü N. Bərabər 108 vur 4, 432 olacaq. İndi burada əkoblarını tapanda vuruqlardan ən böyüklüsünü, məsələn, 2 üstü M, M bilmirəm neçədir, M 2-dən böyükdür. Yəni, mən burada M-i götürürəm, çünki bizə şərtdə deyib 2-dən böyüksə, deməli, M-i götürəcək. Gəlin 432-nin vuruqlarını ayıraq. Görək, 432-nin vuruqlarınca neçədən 2 var, neçədən 3 var. 432-ni sütun şəklində vuruqları ayırsaq, 2 vur 2, vur 2, vur 2, vur 3, vur 3, vur 3 olacaq. Yəni, 2 üzəri 4, 3 üzəri 3. Deməli, 2-dən 4 dənədir, 3-dən də 3 dənə. Başa düşdük ki, M-imiz 4-dür, N-imiz 3-dür. Bu qədər. Bizdən də M üstəgəl N-i 4 üstəgəl 3 cavabımız olacaq 7. Belə. Bu sınağın izahının da sonuna gəldik. Videonu bəyənməyi, kanala abunə deyilsinizsə, abunə olmağı unutmayın. Hər birinizə uğurlar. Növbəti sınaqları izahını da paylaşacağım. Hələlik.